Onda titik günahlarda, əgər hey ticrar olsa, bu ticrar olmağı bahis olar ki, o günah kəbirə günaha təbdil olar. Binabərin biri işi naməhrəmə baxmaqdır. Ya məsələn, işi cəmaatı məsxərləməkdir, işi cəmaatı toh, yaman deməkdir, bir xudu bir cəhət. Bu ticrar eləsə bu işi, bir xatirincə ticrar olur və bu günah kəbirə günaha təbdil olur. İmam, vəli xob, insan əgər istəyir tövbə eləyə, tövbənin vaxtı həmişə vardır. Bu dəyə ki, deyə, məsələn, indi hələ saxlayım, sonra tövbə eləyim. Allah-u Teala Quranda və əyməmiz və böyüklərimiz rivayətlərdə bizi tövsiyə eləyiblər ki, tez tövbə eləyin. Çünki insan bilmir ki, Peyğəmbər deyə mən bilmirəm ki, qısımı əyamı atıram aya, diriyəm ya öləcəyəm. Peyğəmbər bu sözü deyəndən sonra da bizə nə ümid vardır. Heç kəs bilmir, indi mən bilmirəm bu proqramdan sonra diriyəm ya diri deyirəm. Baxanlar da həmin tövr. Ustad qiraati buyururdu, buyururdu ki, bir şey mənə bir nəfər, bir xanım namə yazıyor, bir xanım ya bir ağa namə yazmış ki, məktub yazmışdı ki, mən sənə mədyunam. Dedik, niyə mənə mədyumsan? Dedik, mən çıxmışdım, özümü dar zülləmişdim, ip zülləmişdim, özümü dara çəkirdim. Bakırlar dar deyərlər, dara çəkirdim. Asırdım özümü. Özümü asırdım. Dedik, deyin, qoy ölməmişdən qabaq televizyon açım. Şəbəkə buyurlar da. Bəli, televizyon açım, bir televizyona baxım. Axarım var, televizyona baxım, ondan sonra ölüm. Deyilər, televizyonu açdım, gördüm, mən açmaq həmin, sən danışsan televizyonda qiraati. Və dedin ki, özünü asma. Deməli, o ayrı bir söhbət eləyirmiş, ayrı da danışırmış. Allah buzur Allahdır. Allah-u Teala istəyən insanı nəcət verə, gör, nə qədər rəhmanı rəhimdir. Elə Rəməzan ayı qapı da Allah-u Teala açır bizə. Ondan sonra bu qapını açandan sonra bağlanır ki, biz ixçi qapını üzümüzə bağlayırıq. İmam Sadiq ə.səlam cəhdi Rəsulullahdan buyurur, nəql edir ki, Peyğəmbərimiz buyurub ki, adresdə kafidir, kafi kitabında buyurub ki, hər kim bir il ölməmişdən qabaq tövbə eləyə, Allah tövbəsini qəbul edir. Sonra buyurur ki, xeyr, hər kəs bir həftə, 7 gün ölməmişdən qabaq tövbə eləyə, Allah tövbəsini qəbul edir. Bəli. Sonra buyurur ki, Peyğəmbərimiz buyurur ki, yox, 7 gün çoxdur. Hər kəs ölməmişdən qabaq, nəinki, o səkəratı, mautu görəndə yox. Bir vaxt insanın o ehtizar halına düşübdür. Ehtizar halında da fürsət yoxdur da, onda aləmin həqiqəti insana məqşub olur. Onda tövbə vaxtı deyil, onda tövbə qəbul olmaz. Ona bir açsa qabaq, onda axır gün məsələn. Ölümə məsələn bir saat qalan, iki saat qalan, vəli bilmir ki, öləcəkdir, söz buradadır, hali yəqin yoxdur öləcək. Onda da deyil, tövbə eləsə, tövbəsi qəbuldür. Yəni, Allah-u Teala, sonra Peyğəmbərimiz buyurur ki, tövbə üçün Allah-u Teala bir qapı qoyub ki, fasiləsi şərq ilə qərb arasındadır. Yəni, günçıxan tərəfindən, günbatan tərəfin fasilə gör nə qəddir yer üzündə. Allah-u Peyğəmbərimiz buyurur ki, tövbənin qapısı bu yekəlikdədir. Yəni, tövbənin qapısı açıqdır, xulazə bizə istəyir o zihnimizə yanaşdırada, və nə ki, məsələn, tövbənin bu yekədə qapısı var. Üsətlidir. Və sonra buyurur ki, bu qapı bağlanmaz, məcər inki gün məğribdən çıxar. Aya gün məğribdən çıxar, çıxmaz. Gün heç vaxt məğribdən çıxmaz. Çün gün məğribdən çıxmaz, tövbənin də qapısı heç vaxt bağlanmayacaqdır. İntihasib bizlərik ki, gəl-gəda, mən farisi deyəm, tərcümə deyəm əlbəttə, gəl-gəda, kahil bu və təxsiri sahibxanəsiz. Vəxti ki, o ki, dilənəndir, sail biz deyərik də, sail əlindən gəlmir, başarmır sailliqin, sahibxana nə inəsin? Sail gərək başara, dinənən gərək başara ki, Allahın qapısında nədir sailliq eləyə? Vəxti mən Rəməzan ayın gecəsini səhərəzən yatıram. Quran oxumuram, tövbə fikrində deyirəm, namazda şeylə ancaq səhər qılıram da Allah neynəsin də bizə?